Əziz dostlar, sabahınız xeyir olsun. Yenidən sizi salamlayırıq. Az öncə biz efirimizdə Azərlə bərabər anons eləmişdik ki, bizim efirimizin çox dəyərli, bizim üçün çox əziz bir sənətkar qonağı olacaq və bu sənətdən, bu sənətin çətinliklərindən, bu günündən, sabahından danışacaq. Təkcə bizim üçün əziz deyil, istənilən bir Azərbaycan izləyici üçün deyə bilərik ki, əziz bir insandır. Məsələn, mən hər onu görəndə tələbəli illərimi qaydıram. Əminəm ki, müxtəlif yaş nəslindən olan tamaşaçılar da öz ömürlərinin müxtəlif çağlarına qaydırlar. Hər kəsin evində, hər kəsin dünənində o insanın isti bir xatirəsi var. Söhbət Respublikanın əməkdar artisti, Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin kino aktyoru kafedrasının müdiri, professor və ən nəhayət Prezidentin fərdi təqaüdçüsü Gülşad xanım Baxşıyevadan gedir. Gülşad xanım, biz şadıq ki, siz bu gözəl səhərdə buradasınız. Xoş gəlmişsiniz. Mən də çox şadam ki, sizlərə imkan oldu görüm. Belə görmürəm, görürəm, yəni ictimaiyyəni mən izləyirəm. Hər dəfə sizi görürəm, sizin danışıq. Səs də göndərirsiniz. Bəli, danışığınız, özünüzü aparmaq qaydaları. Bir-birinizi eşidib cavablandırmaq, yəni bir-birinizin üstündə, belə deyək də, sözü-söz üstündə demirsiniz və aydın diksiyanız, manieralarınız, mədəniyyətiniz mənim çox xoşuma gəlir. Çünki açıqcası efir bir təbliğat maşınıdır, orada ürəyin istədiyin kimi danışmağa sənin mənəvi ixtiyarın yoxdur. Bütün ədəbi dil normalarına riayət edirsiniz. İmtihandan keçdik. İmtihandan keçdik. Əslində, Gülşad xanımın imtihanından mən illər əvvəl keçmişəm. Qabiliyyət imtihanı verəndə, aktorluq fakültəsində daxil olmaq üçün hələ illər əvvəl mən çıxış eləyəndə Gülşad xanım soruşdu ki, qızım, sən aktor olmaq istəyirsən. Dedim ki, əslində, mən aktor olmaq istəmirəm. Mən həmişə aparıcı olmaq istəmişəm. Yəni, bunun xüsusi bir yolu aparıcılığı dərs deyən bir, yəni, elə bir tədrisdə yer olmadığına görə, məhz aktorluq deyiblər ki, oxuyanlar gəlib sonra aparıcı ola bilirlər də. Gülşad xanım baxdı mənə, dedi, Aynur qızım, səndən aktor olmayacaq, amma aparıcı olacaq. Bax, o sözlər mənim qulağımda hələ də səslənir və doğrudan da, yəni, illər keçir hər şey. O qədər uzaq görən, o bayaq sadaladığınız məqamlar var. Mən bilirəm ki, sizin üçün o qədər həssas məqamlardır ki, olar. Çox, həddindən artıq. O qədər həssas yanaşırsınız ki, bu məqamlara. Və biz bunu qorumalıyıq əslində, zatən qorumalıyıq. Mən deyirəm, milyonlarla insanlar sizə baxırlar və sizdən öyrənirlər. Məndən yox, məndən yalnız mənim tələbələrim öyrənir. Amma efir məkanında heç bir aparıcının ixtiyarı, mənəvi ixtiyarı yoxdur ki, yəni öz danışığı ilə, belə deyək ki, loru dili ilə bu məkanı zibilləsin. İxtiyarı yoxdur. Düzətmək lazımdır. Buna yetərincə diqqət eləmək lazımdır. Özdə tək kino aktoru yox, dram teatrı və kino aktoru. Yaman yerdə sabahladıq. Yaman yerdə sabahladıq. Deməli, Gülşad xanım həmin də çox belə açıq sözdür axı. Nə xoşuna gəlməzsə deməz. Bir, 2-3 ay bundan öncə olar. Efirdəyəm. Canlı efir gedə-gedə qısa reklam fasiləsi idi. Baxdım telefona, gördüm ki, Gülşad xanımdan bir dəqiqə 56 saniyəlik səs gəlib. Deyirəm ki, ay Allah, görəsən efir gedə-gedə dinləyim, yoxsa nəsə birdən baxar xoşuna gəlməz, bütün kefim körlanar, özümü toparlaya bilmərəm də. Dözmədim xəbər fasiləsində. Qulaq astım, gördüm ki, yaxşı sözlər deyirəm ki, getdim nədimə. Bilirsən niyə? Biz həsrət qalmışıq da. Əvvəl axı elə deyildi. Bu norma idi. Yəni, aparıcı oradan danışan diktor. Belə olmalıdır. Çox ədəbi dildə danışmalı idi. Onun qayda qanunları riayət eləməli idi. Bütün hərifləri olduğu kimi deməli idi. Yəni, çı-çı-çı, gü-gü-gü məsələləri vardı. Yəni, olmaz elə. Başa düşürsünüz, mən demirəm, hansısa bir zona o cür danışır. Mən onlara lağır. Dialektlərimiz, şəbələrimiz öz yerində. Öz yerində, öz yerində. Lazım olanda biz rol oynayanda. Biz onu istifadə edirik. Amma efirdən olmaz. Bir yaxşı bir danışıq görəndə fərq eləmir hansı kanal. Mən o dəqiqə ora bir mesaj atıram ki, bunu qoru, amanın günüdür. Qoruyun bunu. Gülşad xanım, gəlir yenə də əsas məsələyə. Teatr və kino yaradıcılığınız yanaşı 30 ildən artıqdır ki, siz pedagoji fəaliyyətlə məşğulsuz, aktyor kadrların hazırlanması işində çox böyük məharət göstərirsiniz. Necədir yeni nəsil tələbələr? Yəni, onlar haqqında nə deyə bilərsiniz? Əgər mən bu çağacan işləyirəmsə, demək, yaxşı nəticələr var. Sadəcə olaraq indiki gənclikdə, indiki bu ixtisasa gələn tələbələrdə bir az səbir yoxdur. Onlar elə düşünür ki, əgər onlar qəbul olubsa, onlar qeyri-adidirlər və belə də qalmaq lazımdır.
səbirsizdirlər. Onlar dərk eləmirlər ki, bu sənətin özülündə, bunu mən deməmişəm, vaxtilə dahilər deyibdi, teatr nəzəriyyətçiləri deyibdi ki, yəni Rusça deyiblər, trud, terpeniya, talant. Yəni əmək, səbir, istedad. Bu üçdən biri olmayanda, zəncir qırılır. Zəncir qırılacaq və istədiyin nəticə əldə olunmayacaq. Amma o cür tələbələr ki, yəni biz artıq bilirik, biz qəbul olmuşuq, yəni özlərində olanı gətirib səhniyə çıxardanda, məsəl üçün, belə də dırnaq arası onları yerində otuzdurmaqdan ötürü sadəcə olaraq çox adi, sadə bir, bəsit bir tapşırıq verirəm. Deyirəm, keç buradan və orada, divarda olan, məsəl üçün, böcəyi gör. Gəldi, baxdı, keçdi. Deyirəm, hara baxdın, niyə baxdın? Həyatdakı kimi bax. Yəni, biz onlara, ora məktəbdir. Universitet məktəbdir. Biz istedad vermirik. Özülünü qoyuruq ki, səhnədə bu cür olanlar, həqiqətən baxarlar, həqiqətən dəyər verərlər, qiymətləndirərlər, heyrətlənərlər. Bunları biz öyrədirik. Qəşən sözü, biz istedad vermirik. Vermirik, qətiyyən. Baxışları ilə onu yavaş-yavaş 4 ildə üzə çıxarırıq və deyirik ki, bax, biz sizə burada rol üzərində gələcəkdə necə işləyərlər, onu sizə anlatırıq. Və praktiki olaraq tamaşalarda bunu tədbiq eləyirik. Biz istedad vermirik, yol göstəririk. Və salam. Əslində, Gürşad xanım, siz indi onlara deyirsiniz, bəlkə həmin anda onlar bəlkə inciyə də bilərlər, bəlkə narazı qala bilər, çünki səbirsiz nəsildir də dediyiniz kimi. Çox. Amma illər keçəndən sonra bunu çoxlarının dilindən eşitmişəm ki, sizə təşəkkür hissi ilə müraciət edirlər. Sadəcə içdən bir təşəkkür. Çünki o doğrunu göstərmək də vacibdir axı. Onu da hamı göstərə bilmir və göstərmir. Birinci kurs, hardasa ikinci kursun əvvəlində təbii ki, mənlə barışmayanlar, hətta bir üsyan qaldıranlar, inciyənlər olur və inciyən məqamda mən deyirəm ki, get orada bir stakan su iç gəl. Yəni, məqsədim, əgər tələbə qəbul olubsa, demək nəsə var qəbul olub da, məqsədi var bura girib də, elə deyir, ona nəsə öyrətməkdir. Bəli, sonradan hətta müəllim bilseydim ki, kaş mən bu 4 ildə daha səylə çalışardım, dediklərinizi eləyərdim. Əgər mənə bir də şans verilsəydi, mən bu rol üzərində daha da belə də usərdim, daha da belə yaxşı çalışardım. Məsuliyyətlə çalışardım. Bir də olsaydı müəllim gedib, bir də o rəqsi öyrən, filan şey öyrənərdim. Mən də aşağıda belə də məzə üçün yazım, arzun ürəyində qaldı. Çünki bir də olmur axı. Yəni, onlar məndən incimirlər. Çünki sonradan onlar görürlər ki, mən nə qədər nizam, intizam tələb eləsəm də, ola bilsin, kobud rəftar eləsəm də, nəyəsə tələb eləsəm də, təmbəldirlər. İşləmək istəmirlər, aktor öz üzərində işləməlidir. Sonuca qədər, sona qədər. Amma işləməyəndə təbii ki, o mənim bir nömrəli düşmənim olur tələbə. Yəni, təkcə istedadına güvənə bilməzsən bu sahədə. Gürşad xanım, sizin ustalığınız, pedagogluğunuz, müəllimliyiniz öz yerində. Amma siz həm də peşəkar aktrisasınız da və çoxsaylı tamaşaçı sizi bir aktrisa kimi tanıyıb. Səhnə üçün darıxmırsınız? Oğlum, zətən mən elə səhnədəyəm də hər gün. Yox, mən auditoriyanın qarşısındakı səhnədən danışmıram. Əlbəttə ki, səhnədəsiniz. Mən kütləvi səhnədən danışıram. Düzdür, uzun illər fasilədən sonra 2021-ci ildə mən şəxsən özüm də premierasında var idim. Düzdür, səhninizlə bağlı siz gələ bilməmişsiniz o COVID dönəmində. Bəli, bəli. 2021-ci ildə sizi Nazik Mətləb filmində gördük. Nə qədər orada tamaşaçıların sırasında o görüşdə məmnun olanlar vardı. Yəni, bu səssizliyin səbəbi nədir? Siz gözlədiyiniz dəvəti ala bilmirsiniz, layihəni görə bilmirsiniz, yoxsa necə? Yox, mən təkcə 2001 yox, 2001-dən sonra da... 2001 demədim, 2021. Hə, 21 yox, ondan da əvvəl, ondan da sonra. Mənim təkcə sadəcə olaraq bəxt üzüyü birinci işdir deyə. Ondan qabaq Nəsibə Zeynalova ilə olan o naxışdır. Hə, kütləvi populyarlıq qazandı o film. Sonra böyük bir fasilə əmələ gələndən sonra o tələbəlik illərindəndir. Bəxt üzüyü. Bəxt üzüyündən sonra yalan, yalandan sonra girov. Girovdan sonra Vaqif Mustafayevın demək olar ki, bizim hörmətli böyük rejissorumuzun. Böyük bir seriyası var. Bəli, bəli, o serialda da filmləri... Filmografiyanız genişdir, o öz yerində. Bəli, amma son dövrlər bu o demək deyil ki, mən çəkilmirəm. Çünki mən teatrdan müəyyən səbəblərə görə uzaqlaşdım və hal-hazırda da peşiman deyiləm. Çünki o teatrlar mənim üçün Şəki teatrının yerini vermədi.
vermedi. Ora benim mene çok doğmadır. Çok sevmedim. Burada mene karşı doğmalık olmadı. Onu hissediyorum. Olmadı, belli olmadı. Neyse bu arada danışmıyor. Ben sonuncu defa bakın, ben indi sen orada böyle bir sual verdin ki belki neyse belli. Evvela senaryoya bakıram, ikinci rejissorlara bakıram, rejissorların meni davetine bakıram. Mesela Gülşat Hanım, burada bir tane rol var, ben istedim bunu, dedim oldu, sağ ol. Yani onun danışığı benim, o necə rejissor olabilir? Eynen. Üzür istedim, o kimle danışdığını bilmirsə, kimle rəftar elədiyini bilmirsə, ben onun filminə çekilmeli. Yox da, insan da ola bilər ki, o layihəyə Azər Gülşat Hanım dəvət etmişik deyib də, niyyəti ilə dəvət eləyə bilər ki, ucuz işi baha göstərsin. Azər, uşaqlar var bizim də, tələbələrimiz var. Kino rejissorlar, operatorlar, onların diplom işleri olur. Təkcə mən yox, bizim dram, teatr və kino aktoru kafedrasının bütün müəllimləri dəvət edirlər ki, mənim bu rolumu oynayın da, mən film çəkirəm. Böyük məmnuniyyətlə gedirlər. Özü elə gözəl, belə deyim de, çox yaxşı filmlər də alınır. Haradasa gedirlər Moskvada, bu yaxınlarda mən çəkildim, oğlanın adı Səməd deyilən oğlandı. Gedib Moskvada, Vikta. Birinci yeri kazanıbdır. Əhsən. Mən də orada oynamışam. Yəni biz oynayırıq. Yəni vacib deyil. Bəli, indi bu dəqiqə böyük maşrablı filmler çəkilmir. Çəkilmir. Çəkilsə, dəvət eləsə, yenə də seçim edəcəyim. Çünki, belə deyim de, hər şeyə bayağı bir işe çəkilmək istəmirəm. Sonra yaxşı bir filmler var, olub iki dənə. İki film olubdur. Sadəcə olaraq mən partnerla, o partnerla çəkilmək istəməmişim. Bir türklər çəkib. Düz deyə bizim aktorlar oynayıb. Bir də bu yaxınlarda biri olubdu, dedim mən oynamayacağım o aktorla. Bəs. Buna səbəb nə olur? İhtiyarını çatdırdı. Yəni ki, tamamlanmayacaqsınız mı, yoxsa aktorluq öz sənətini çəksinə sən bilmir, yəni arkada çatdırır insanın. Bilirsiniz, tərəf müqabillik elə bir şeydir ki, hətta rejissor ara müdaxilə eləyə bilmir. Rejissor sənə sxemini danışır, amma o baxışlar var, nə bilirsiniz, biz bir-birimizi aktorlar çox gözəl tanıyırıq. Onların iç dünyasını bilirik. Aktör adı çok mühteşem bir addır. Çok. Bu yükün altına her bir bəni insan girə bilməz. Girə də bilmir açıqçası. Ona görə mənə nə vacib düşüb? Tanıyacaklar məni, tanımayacaklar. Mən artıq buyam. Məni balaca bir epizoda çəkilmişəm, tanıyıblar. Yəni ki, belə deyirəm de, bəsimdir. Yox, yaxşı bir film olsa, yaxşı ssenari olsa, niyə də yox gedərəm. Çəkilmişəm bu yaxınlarda. Məni rol belə deyim de, o kadar intriqavat elədi. Mənim yaradıcılıq siyahımda çok mühteşem rollar var. Ve birdən-birə mən Xəzər TV'nin, yox, özür istəyirəm, ARB'nin filmidir, Sara filmi. Orada bir böyle dəli arvada oynamışım. Deyirlər, niyə sən özünü bugünə saldın? Doğrudan da heç kim məni tanımır. Dedim ki, benim bu siyahımda dəli olmayıbdır, bir dəfə də dəli oynayayım. Və Şəkidə çəkildi. Belə sizə deyim, böyük məmnuniyyətlə çəkildim mən orada, böyük məmnuniyyətlə. Çəkilirəm, niyə çəkilmirəm? Niyə də yox? Yox, siz demiş, o dəvətdən asılıdır. Elə şey deyil ki, Azər, elə asılıdır. Hər il çəkilməz aktor. O, uca, bilirsiniz nədir, elə bir konveyer üsulu ilə lazım deyil. O, bəzən deyirlər, üzü də çox işlətmək doğru deyil. Əlbəttə, aktorlardan işitmişəm ki, o işlənməməlidir bir o qədər də. Mənim yəni yadıma salarsınız, o şəkilləri mən sizə göstərirəm. Çox baxarsınız, o mənəm yoxsa yox. Mütləq, baxmaq istəyərik. Telefondadır. Gülşah xanım, bir də sizi təqdim edəndə belə ürəkdən qeyd elədik. Ötən ilin sonlarında çox sevindik. Haqqına verilən bir qiymət. Sizin uzun illik pedagogluğunuza verilən bir dəyər, ölkə başçısının prezidentin fərdi təqaüdünə layiq görüldünüz. Fürsətdən istifadə edərək bu münasibətlə də təbrik edirik. Çox sağ olun, çox sağ olun. Açıqçası mən gözləmirdim, gözləmirdim. Və hətta mənə dedilər ki, bəzi insanlar ki, o şeyi ki sən demisən bunu yazıblar, biz deməzdik bunu. Yəni hisslərimizi biruzə verməzdik. Dedim ki, nəyə görə verməli deyirəm ki? Mən düz adamam, yəni hissimi sənlə də bölüşə bilərəm, sənlə də bölüşə, yəni hər bir adamla bölüşə bilərəm. Açıqçası mənim üçün bu belə də, belə, bilirsiniz necə? Və mən bu hissi yaşayanda onu emosional yaddaşımda saxladım. Dedim, birdən mənə, məsələn, belə bir rol verərlər, yəni onda mən neyin yerəm? Və zəng, sən bu təqaüdə layiq görülmüsən.
bu dəqiqə sənə sərəncamı göstərərəm. Göndərdi, sərəncamı açıb baxanda gördüm ki, mənim adım gedir orada. Fərdi, prezidentin fərdi təqaüdünə layiq görülüb. Bir yenə də dayandım. Başa düşürsünüz, yazıya baxıram, amma yenə də inanmıram. Sonra bir də baxanda, dayandım. Yəni, nə yaşadım mən? Gördüm ki, buradakı ürəyin başladı çırpınmağa. Elə bir ki, bu dəqiqə o çıxacaq. Xalqam, siz elə izah edirsiniz ki, mənim ürəyim başladı çırpınmağa. İnanın ki, bizim ürəyimiz başladı çırpınmağa. Məni yaddan çıxartmadılar. Bak, bu şeyə görə, mən onu da elə qeyd eləmişəm ki, hər ay müəyyən miqdarda pul, para alacağım. O deyil. İşin özəyi bu deyil. Yəni, məni yada saldılar. Mən yaddan çıxmadım bu dəfələr. Ona görə mən təbii ki, prezidentimizə də çox sağ ol deyirəm. Allah ona ömür versin, can sağlığı versin. Dünənləri siz görsəydiniz, bəlkə də gülərdiniz. O məntəqə bizim evimizin yanındadır, məktəbdə. 207 nömrəli məktəbin yanında. Mən, iki oğlum, Elbəy, Elmi. İndi gedirik ki, gedək tez səsimizi verək. Baxdıq, gördük, bir dənə növbə var. Belə şey olmayıb, ha. Həmişə getmişik, səsimizi verib gəlmişik. Gəldik növbəyə, mən də, övladlarım da səsimizi də verdik. Təbii ki, ayrı seçim ola bilməz. Baxın, 30 il burada Gülşad Baxşıyevanın içində mən çox vətənpərvər adamam. Bilirik. Qay saxlanıb qalan bir yara, başladı sağalmağa. Torpaqlarımız, o torpaq yarası idi. Mən indi də danışıram, mən ümumiyyətlə istəmirəm heç vaxt. Heç yerdə, özüm evdə ağlaya bilərəm, amma göz yaşlarımı istəmirəm heç kəsə göstərim. Və birdən-birə deyəndə ki, torpaqlar alındı, bu bilirsiniz nə deməkdi? Təbii ki, ağıllı siyasətçi, mən siyasət adamı deyiləm. Aldı torpaqlarımızı da, belə deyil. Prezidentimiz başda olmaqla, bizim hərbçilərimiz, bizim o... İgidlərimiz, o baxanda onların şəklini mən görəndə mən dayana bilmirəm, mənim bütün sinir sistemim bozulub. Bizim o güman etmədiyimiz əskərlərimiz ki, necə getdilər də və özlərini şəhid elədilər bizim yolumuzda, biz rahat yaşayaq. Gülşatan, bu hissləri ortaq yaşadıq və nə gözəl ki, biz həm də bu şanlı tarixi yaşadıq. Çox təşəkkür edirik gəldinizə görə, artıq ümumilikdə hepimizi bitiririk. Varlığınıza görə, səmiyyətinizə görə, çox sağ olun. Həmişə yaxşı görmək istəyirik sizi. Çox sağ olun. Var olun, sağ olun. Böyük bayramdır, həqiqi deyirəm. Təbriklər o zaman, sevgilər hər kəsə. Əziz dostlar, bizim qonağımız, sizin çox yaxşı tanıdığınız Respublikanın əməkdar artisti, Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin Dram Teatrı və Kino Aktyoru Kafedrasının müdürü, Profesor Prezidentin fərdi təqaüdçüsü Gülşad Baxşıyevaydı. O gözəl bir sözlə də dedi, böyük bir bayramdır. Bütün hisslər birlikdə yaşadı. Doğrudan böyük bir bayramdır. Çünki qalib xalq qalib liderini seçdi, əziz dostlar. Biz də elə zəfər hissi ilə sizinlə vidalaşırıq bugünlük. Azərbaycana sadəcə və sadəcə zəfər yaraşır, qələbə yaraşır. Qələbən mübarək Azərbaycan.